Salam, hər vaxtınız xeyir olsun məmməzlərim, necəsiniz, həmişə yaxşı olasınız. İnşallah bugünlərim axşam saat 9-da TikTok'da canlıda olacaq və açıqlamalarım olacaqdır. İstəyirəm ki, bütün hər şeyi öz tamaşaçılarımla, məni sevənlərlə və sizlərlə bir yerdə paylaşım. Bəzən həyatda elə şeylər var ki, çox istəyirsən ki, onlar gizli qalsın, amma biz də insanıq. Ne olsun ki müğənniyik, amma bizim də bir tərəfimiz insandır. Biz də insanıq. Biz də insanlar düşünürəm ki, başa düşərlər nə baş verə bilər, nə ola bilər həyatı da. Ancaq mən istəyirəm ki, bütün qadınlar xoşbəxt olsun. Hər bir qadın xoşbəxtliyə layiqdir. Heç kim, heç vaxt keyfindən heç nə etmir. Nə də olursa, yaxşıya doğru olur. Bu qədər. Akşam görüşərik saat 9'da. Hanım. Alo. Stüdyamıza zəng gəldi. Alo. 5500 nəfər. Bəli. Salam. Salam Aysel. Ne tersin? Ne var ne yok? Yakışıyorum, çok sağ olun. Biz sizin haberinize iki gün önce paylaşım ettik ki açıklama vereceksiniz. Herkes sizi gözlüyor ama biz o açıklamanı görebilmirik. Deməli, Aysel, mən düşünürəm ki, bir canlı yayımda davam edeyim, işimi görüm. Sonunda açıqlama verəcəm. Prosta indi Aysun bilir mövzu nədən gedir. Aysun mənə deyir ki, mama, açıqlama eləmə. Sən nə düşünürsən və bir dostun kimi mən açıqlama eləsəm yaxşıdır, yoxsa yox? Eğer benim bildiğim mevzudursa etmeyek hele, biraz gözleyek. Eləməyək. Bir zamana bırakmak lazımdır. Zaman her şeyin çaresini tapacak. Biraz sabredək. Bence sizin elinizden yok. Böyle özlerinin öz problemleri özlerine karışsın. Axırda herkes biləcək. Məncə, nə bilim Aysel, düşünürəm də. İndi canlı yayımın sonuna qədər baxaq. Ola bilsin sonunda açıqladım. Aysunla gəlin məsləhət Bence eləyir. siz etmeyin. Çünkü herkes artık bilir söhbət nədən gedəcək. Biraz səbirli olun, qoy bir-birlərinə qarışsınlar. Onların elə tüsü çıxacaq, biz xəbərini yazacağıq. Məncə deməyin. Yaxşı. Tamam. Yaxşı Aysel, yaxşı. Oldu bacı, oldu. Sağ ol. Hamı eyni sözü deyir. Hamı eyni sözü deyir ki, açıqlama vermə, amma nə qədər susmaq olar, nə bilim, bilmirəm. Və bu arada, son zəkidən danışırdım, mən də 25 ayda doğulmuşam, bilirsiniz, mən də əkizlər bürcüyəm və bu arada son zəng olanlara, hər kəsi təbrik edirəm, onlara gözəl müfəvvəqətlər arzulayıram. Qoy ali təhsilli olsunlar, instituta girsinlər, belə ailələrini sevindirsinlər, yaxşı olsunlar, yaxşı. Tıklayırsınız mı? Tıklayın. 5600 nəfərdir. Tıklayın. Hədiyyələrə görə çox sağ olun. Çox sağ olun, minnətdaram. Tıklayın. Və bizim, denən mənə, bunları kör qalsın, denən mənə bir dənə əməlli qaşıq versinlər. Alyona, пожалуйста, меня одна скажи ложка, дай да маленький ложка. Hə. Əlimi də kəsdim bu arada, baxın. Gördünüzmü? Bu əlimi də buna bax. Təzə evə köçəndə gözü çıxmışlar. Vallahi mənə göz deyir. Nə tər yıxıldımsa, buram. Sonra əlimin burası bütün yaralandım. Biləsiniz. Göstərərdi, yağış yağır. Yağış yağır, ona qurban olum. Bu da duz. Duzumu tökdüm. Gördünüzmü? Duz. Sonra bu arada bir mövzuya toxunmaq istəyirəm. Zarun verilişində gördüm ki, Əminən əslində çox savadlı qızdır. Mən Əminəni çox istəyirəm, oxumağını da sevirəm. O gözəl, həqiqətən, bir dənə bu lazımdır. O çox savadlı oxuyandı, savadlı qızdır. Mən gördüm ki, bu Manaf Ağayevlə bunlar dalaşdılar. Bir-birlərinə dəydilər, bir-birlərinə girdilər, söz-söhbət oldu. Aləm dəydi bir-birinə. Sonra da gördüm ki, mən. Gəlin bunu bir dənə göstərin, gəl görək. Bir dəqiqə, səsi yoxdur. Görürsünüzmü görüntünü? Bunlar nətər dava etmişdilərsə, sonra da bunlar... Manaf, mən düşünürəm ki, Manaf heç vaxt yalanla dava eləməz. Mən çünki Manafı tanıdığım qədəri ilə bilirəm. Qatığı tökürəm, bax belə. İnanmıram Manaf eləsin. Əminə də ki, sözün düzünü demişdi. Yəni, bu Zarun şət əlinə keçdi. Lazım deyildi. Nəyə lazım idi belə şey eləmək? Yəni, həqiqətən də olmaz. Amma Əminənin sözü... Hamı soruşur, nəsə söhbət var.
Hə, söhbət çoxdur bala, çox. Çoxdur söhbət. İstəyirsiniz bilmək. Deyin görək nə baş verə bilər, mən nədən danışa bilərəm ki, mən sizə belə bir məlumat. Bilirsiniz, təzə evə köçdüm. Xeyirli olsun, Allah hamıya qismət eləsin, olmayanlara nəsib olsun. Çox qəşəng rahat evimiz var, çox gözəldir. Mehrimaxın məktəbinə görə mən açığı evi satdıq, köçdük bura. Qızımın məktəbinə görə elədik bunu. Hə, çünki uşağın məktəbi vacib idi, ona görə elədik. Mehrima, getdiyən qayı soyuqda əyninə qayını paltar giyindirsinlər. Apar, paltar giyinsin. Hə. Və mənim əzizlərim, imkan vermirlər. Beləcədirlər, bu qırılmış. Tıklayın sizdə zəhmət olmasa. Alo. Hə, malades. Və yox, bu səhv getdi. Deməli, mənim əzizlərim, bu arada son vaxtlar aləm dəyib bir-birinə, aləm qarışıb bir-birinə, özümdən əlavə qoy keçin bəzi başqa şeylərə, məlumatlara. Karoçi, istəyirəm bir mövzuya toxunam. Bir neçə mövzuya toxunmaq istəyirəm. Toxunacağım, Mehriма, пожалуйста, Ana. У нас прямой эфир. Можно потише, пожалуйста? Hə. Və istəyirəm bunu eləyə. Tıklayaq, 3000 nəfərdir. Tıklayaq. Allah köməyiniz olsun. Çox sağ olun. Tıklayın. Və kimlə canlı yayıma qoşulmağımı istəyirsinizsə, deyin. Qoşulaq, bir qəşəng söhbətlər eləyək. Və bir çox mövzulara mən toxunmaq istəyirəm buradan. Əvvəla mənə çox sual verirsiniz ki... Bəli, suallara cavab olacaq. Bəli, olacaq. Sual verirsiniz ki, niyə məhz yemək videoları, bəs şey eləmirsiniz, mahnı klip. Romaha vaxt başlayırıq deyilən. Zəhmət olmasa. Bu ayın axırı başlayırıq. Hə, bu ayın axırından başlayırıq. İnşallah rejissorumuz da gəlir. Qoysiki buradan salamlayırıq. Gəlir, təzə mahnılar gəlir. Janrımızı biraz dəyişirik. Bu arada bu yaxınlarda Azərbaycanın görkəmli, gözəl sənətkarı Alim Qasımov çıxdı efirdə rep dedi. Bütün mətbuatda baxıram ki, Alim Qasımovun repindən bağlı artıq hamı danışır, hamı deyir. Belə düşünürəm ki, Alim Qasımovun rep deməyi çox söz-söhbətə səbəb oldu. Alim böyük sənətkardır. Alim Qasımovun rep deməyi o qədər də mən təəccübləndirmədi. Niyə ki? Çünki o sənətkardır. Nəinki rep böyük sənətkarların, yəni Alim Qasımovun böyük sənəti var, dağ boyda və o sənəti olan oğlan necə rep deyə bilməsin? Niyə? Çünki o sənəti var. Orada da şey yandır, odundan tökür, kömürdən sökür. Bu da bizim ilahə yalandan gök kabab eləyir, bəxtəfər başımıza. Dedim, heyif eləmə də, niyə eləyirsən? Dedik, əti xarab eləmə yalandan, özündən fason çıxardıbdı. Hə. Alim Qasımov ola bilər ki, güclü rep deyən deyil, amma zato gündəmi replə partlatdı. Nə deyirsiniz? Düz deyirəm. Hə. Və sonra da mən eşitdiyimə qədər Alim Qasımov deyibdi ki, yaxşı belə rep deyənlər olsa, onlarla rep oxuyaram. Moderatorumuz buradadır. Moderatorumuz buradadır. Və bu günlərin bir çox mövzulara toxunacağım. Sonra mənim əzizlərim, Kəmalə Günəşlini döyüblər. Xəbəriniz var, ya Kəmalə Günəşli döyüb, ya Kəmalə Günəşlini döyüblər. Bax, kim desə də ki, bu show biznesdə bu özlərinin elit publika sayanlar var da, yəni belə elitarni müğənnilər sayırlar özlərinin. A-klas, C-klas, C-klaslar. Desələr də, yalan danışmağın nə adı var? Bunların hamısı bizim qarşımıza da çıxır, rastımıza da çıxır. Yəni, hamısından qabaqlaşırıq da, yəni bu mümkün deyil. Oluruq. Toylarda da, proqramlarda da, efirlərdə də. Bugün də TikTok, o qədər hər şey Allah göstərməsin. Hər an açırsan onsuz da hər yerdə hamını göstərirlər. Və
Deyirlər ki, bəs belə-belə. Kəmalə Günəşli. Yəni demək istəyirəm ki, Kəmalə Günəşliyə mən də baxıram. Sizin dediyiniz o A-klasslar, C-klasslar da baxır. Hamısı da baxırlar. Onun mahnılarını da izləyirlər. Heç kim deməsin ki, izləmirəm. Düzdür, mən Kəmalə Günəşlinin yaradıcılıq gecəsini keçirtmirəm. Sadəcə olaraq bir söz demək istəyirəm mən buradan. Əgər bir müğənni toyda hansısa bir səhvi eləyirsə, videosuna da baxdıq bayaqların biz onun. Qoy görün, videosu burada var. Mən bir dənə o videonu tez sizə göstərim. Mənim qızlarım məncə o videonu göndərmişlər mənə. Yazıblar, nə pişirirsiniz? Hə, bugün doğrama eləyirəm. Doğrama eləyirəm və çox qəşəng bir doğrama eləyəcəm. Kəmalə Günəşin videosunu mənə kim göndərmişdi? Var mı burada, qoy görüm. Mənə göndərmişdilər, yoxsa yox? Məncə də yox. Nəysə, yəqin özünüz izləmişsiniz, görmüşsünüz. Kəmalə Günəşlinin gördüm ki, durur ayağa. Mən elə başa düşdüm ki, hansısa müğənniyə hücum eləyir. Mən elə başa düşdüm ki, amma demə toy yəsinə. Əslində, mən bir söz deyim, bu mənim illərdir təcrübəsi olan bir müğənni kimi, mənim bir məsləhətim var, Kəmalə xanım, sizə. Azad, çox sağ olun, hədiyyələr gəlir, çox sağ olun. Tıklayın, 3500. Bu günə qədər, mənim əzim, sən artıq neçə vaxtı sevilirsən, mahnıların sevinir, oxuyursan, bir parça puluvu qazanırsan. Amma sənin yamanı yanında təbii ki, komanda var. Bu günlərim nəinki toy yəsinlə, mən bir məclisə girirəmsə, mən o məclisə girəndə mənim komandam məndən qabaq girir. Əgər orada hansısa bir toy sahibinin və yaxudsa bir toya qonaq gələnlərin özləri, toya iştirak edən insanların mənə qarşı hansısa bir mənim səhvim varsa, məni bəyənmədilərsə və yaxud nəsə oldusa, onda artıq mənim işçilərim, mənim yanımda çalışanlar toy sahiblərindən danışmalıdırlar. Mənim durub səhnədən kiməsə nə bilim, bakal atmaq, stakan atmaq, boşqab atmaq, bu olmaz, bu yaraşmaz. Birinci biz qadınıq, ikinci də deyir, yıxılana hələ bir balta vurur. Olmaz, İnşallah düşünürəm ki, o toy sahibləri də Kəmalə xanımı başa düşərlər. İndi ola bilər ki, orada nələrsə baş veribdirsə, elə sözlər deyiblər. Amma düşünürəm ki, yəni ki, yaraşmaz bizim heç birimizə. Biz öz xalqımızın gözəl adətləri, toyumuz, bu saatımız, biz oradan pul qazanırıq, insanlar oradan pul qazanır. Yəni, düşünmürəm ki, bu normal bir şey deyil. Mən də toylarda davamız da olub, söz söhbətimiz də olub. 30 ildir mən toyda oxuyan insanam. Həmişə də toya gedən adamam. Mənim də olur toylarımda belə şeylər. Amma da o dərəcədə yox. Söz söhbət olanda olur. Sadəcə olaraq onu mütləq şəkildə mənim komandam gedirlər, yoluna qoyurlar. Nəsə narazılıq olanda gəlib deməlidir. Hamımızın başına gələ bu. Normaldır. Amma müğənninin etdiyi hərəkəti mən normal gəlməyim. Müğənni heç vaxt durub yerindən toy sahibinə nə bakal atmaz, nə boşqab atmaz, nə stol atmaz. Bu yaraşmaz. Mən sakitcə görərəm ki, nəsə xoşa gəlmir, durub çıxıb gedərəm və mənim işçilərim artıq orada öz işlərini görərlər. Bu belə. Sonra biraz toxunmaq istəyirəm. Tıklayın, xahiş edirəm, tıklayın. 3800 nəfər. Tıklayın mənim əzlərim. Onlar verin. Bəli, tıklayın. Hə, bax, Kəmalə Günəşlidən mənə göndərdilər. Burada var. O bir telefonuma göndərmək lazımdır bunu. Qoy ora atın bu dəqiqə. Haradır bura? Hara? Bura, soğukları, bura hara? Bura mənim təzə evimdir, mənim əzlərim. Allah olmayanlara da qismət eləsin. Bura mənim təzə evimdir, təzə almışam buranı. Bax, deməli, Nisiças yazıb burada. Bu Kəmalə Günəşli, biraz zəhmət olmasa bura yaxınlaşdır. Bu, görürsünüzmü? Bu Kəmalə Günəşli durdu ayağa və burada toy sahibi var. Vay, toy sahibinə nəsə orada söz söhbətlər gedir. Baba, görürsünüz Kəmalə Günəşli, bir daha göstərək bunu, durur ayağa. Baxın, durdu ayağa. Durdu, vay, görürsünüzmü? Görürsünüz, orada qırğın dava düşür. Olmaz, yaraşmır. Lazım deyil dəqiqə durmaq, lazım deyil bu hərəkət. O həmin dəqiqə menecerlər və ya şu prodüserlər, köməkçilər ora müdaxilə etməlidir. Nəysə, keçmiş olsun. Və bizdə indi saat 9-un yarısıdır. Və son vaxtlar mənim qızım haqqında da biraz şayələr gəzir TikTokda. Yazı yazırlar, başlıq qoyurlar. Sizin deyəsən başınız qaçır, başınız işlənmir. Mən çox xahiş edirəm. Belə pafoslu şeyləri yalanla yazıb özünüzü biabır eləməyin. Bu şeylərdən söhbət gedə bilməz, boş şeylərdir. Yəni ayıbdır, lazımdır, öyle düzdür. Mənim yeməyimin çox yaxşı duzu var. Çox yaxşı duzu var. Belə tamlı da hamı yiyir, deyir, bəh, rəqsanələr pişirirsən. Amma əlimizin duzu yoxdur. Əlimizin duzu çox azdır. Yəni bu mövzu ona görə toxunmaq istəyirəm ki, bilirsiniz necə?
Hər şey olub, bitib, qutarıbdır. Boş-boş danışmayın. Xahiş edirəm. Ağzınıza gələndə danışmayın, yığışdırın bu söz söhbəti. Bizə lazım deyil bu. Mənim uşağım maşallah balasını böyüdür, xoşbəxt balası var, balasından xoşbəxtdir. Bugün də vaxtda evinin remontu bitir, maşallah olsun. Sevginin də nə qalıb bir aydan sonra inşallah sevgi olacaqdır 1 yaşında. Və tez-tez məndən də, ay mənim əzlərim, Suel haqqında, Suelin bacısı haqqında suallar verirsiniz. Sueli soruşursunuz məndən. Suel mənim yanımdadır. Və hal-hazırda Suelin anasının məhkəməsi gedir. Mən də istəyirəm ki, Təranə çıxsın çölə, balalarının yanına qayıtsın. Mən onu hamıdan çox istəyirəm. Bildiyim qədərilə də bu mövzuya Lalə xanım Azərtaç müdaxilə etmək istəyir, köməklik eləmək istəyir. Mən buradan da Lalə xanıma müraciət edirəm. Siz çox dəyərli jurnalist, çox savadlı, peşəkar insansınız, işinizin peşəkarısınız. Əgər bu işdə köməyiniz yetəcəksə, nə gözəl. Allah sizdən razı olsun. Sadəcə mənim sizdən bir istəyim var. İstəyim də nədir? Mən Sueli göz bəbəyim kimi qoruyuram. Mən istəyirəm ki, onun adına bir dənə balaca bir ləkə gəlməsin və Təranənin çıxmağı nəyə görə lazımdır? Mənim əzlərim, mən sizə deyim. Onun balaca qızı bilirsiniz, artıq şeydədir. Onun qızı artıq bilirsiniz, bir sayılı uşaq evindədir. Bir sayıda da belədir. 3 yaşı tamam olanda artıq balaca qız başqa uşaq evinə gedir. Mən də istəmirəm ki, o uşaq əldən ələ düşsün, başqa uşaq evlərinə geçsin. Mən istəyirəm ki, anası çıxsın, anasının yanında olsun və təbii ki, buradan Azərbaycan dövlət strukturlarına, hakimlərimizdən xahiş edirəm, Təranənin işini aparanlardan bu işdə ona dəstək olsunlar. Çox xahiş edirəm, onun evlatlarını nəzərə alsınlar və onu buraxsınlar uşağının yaşı tamam olana qədər. Düşünürəm ki, indən sonra Təranənin həyatında bir də belə şeylər baş verməz və balalarının yanında olar. Mən də hamıdan çox buna sevinərəm və Təranə də mənə telefonda deyir ki, mən çıxaram, gələrəm, ömrümün axırına qədər sənin yanında olaram, səninlə yenidən işləyərəm, işbirliyimiz olar və yanında olaram sənin bu şərtlə. Belə deyir ki, yəni ki, məni buraxma, həmişə sənin yanında olun. Vallah, mənim yanımda oldun, olmadın. Mən demişəm, həmişə Suelin yanında olacam, həmişə Suelə dəstək olacam. Yəni, bu mənim instituta girənə qədər, ərə gedənə qədər. Yəni, Suel bilir ki, mən onu heç vaxt yanlış buraxmayacam. Suel bu dəqiqədə mənim yanımdadır. Anamın yanında qalır Suel, anam ona baxır. Mən özümdə bütün hazırlıqlarını, paltarını, əynini, hər şeyini demək olar ki, necə öhdəliyimə götürmüşəmsə, artıq 3 il olacaq da Təranə içərdədir. 2 ildən çoxdur mən səhv eləmirəmsə. Bu dəqiqədə yenə də hər şeyinlə mən ilgilənirəm. Suel mənim yanımdadır, necə vardı. Amma hələ görmədim ki, bu günə qədər show biznesdən bir kəs, bir adam əlində bir dənə konfet, əslində onun ehtiyacı yoxdur. Görmədim ki, bir nəfər adam o uşaqla maraqlansın. Heç vaxt heç kim maraqlanmayıb, ancaq mən özüm eləmişəm. Oy. Hədiyələr görə çox sağ olun. Да. Я просто прямой эфир. Да. Дверь открыта, Алена. Давай. Hə. Tıklayın. 4700 Hə. Hədiyələrə görə çox. Və bu arada İradə İbrahimova da show biznesə qayıtdı. Maşallah olsun, Türkiyədən gəldi. Çox sevindim. İradənin həmişə yeri görünürdü, bəli. Bahar çiçəyini itirən kimi mən də səni itirdim. Eləcə. Bilmirəm mahnını tam da. İradə qəşəng müğənni, çox istəyirəm onu. O da qəriblikdə idi. Ay İradə, mən də gəlirəm. Ay bacı, partladacıq dünyanı. Gəlirəm, bacı. Mən də gələcəm. Show biznesə bəs bizim pul yerimizə yedirər işlər. İndi özümüzün zamanımızdır, özümüz yeyək. Maşallah. Aygündür, Röya xanımdır. Ondan sonra Zülfiyə xanımdır. Hamısı bütün A-klasların toylarını partladılar. Nə olar, indi biz gələk də. Maşallah olsun. Allah ruzumuzu bol eləsin. Hamını. Bu arada əkizlərin bir əkizlərin adı günləridir. Sabahlarım da sabah da Röyanın adı günü, səhv eləmirəmsə 25-i mənim idi. Hamının adı günü. Sabah da Röyanın adı günüdür. Təbrik eləyirəm. Ona uzun ömür, can sağlıq arzulayıram. Allah onu oğluna çox görməsin, ruzusu bol olsun, canı sağ olsun. Maşallah, mahnılar da buraxır. Ay qız, sən yerinə yiyib içirsən, belə arıqsan, sən Allah. Nə qaribsən, sən də mədəmi balacaladıbsan.
Maşallah. Soyuqdur. Mən yoxsa yoxdur, elə yaxşıdır. soyuq. Qoy görüm qızım Aysun da mənə zəng edir, nə istəyir. Və hamıya bu dəqiqə maraqlıdır, mən nə açıqlama verəcəm, nədən danışacağım. Mənə düşünürəm ki, Aysun məni video görüntü ilə yığır. Ha, bura yığdı. Bir dəqiqə. Hə. Alo. Oğlum canlı yayımdaydın da ha. Denat nəvəm yığıraz, nəvəmə qurban olum. Nənə bala nətər danışırıq biz canlı yayımda, nətər danışırıq. O məni video ilə, ay anası qurban, ay sənə qurban olum. Ay senin ağrın alım. Mən belə eləyəndə sevgi başlayıb gülür. Ay can. Ha, ay sevgi. Ay can. Ay senin basına dönüm. Sənə qurban olum. Nənən doğrama pişir. Doğrama eləyir. Ay sevgi doğrama. Canlı yayımdayam. Ay Aysun ha bala. Yaxşı. Heç nə danışıb eləmə orada, yaxşı. Aysun, mən bu günlərim istəyirəm bu məsələni açam. Heç nə deyib eləmə, sən canlazındır. Yox, bu günlərim açım bala. Qoy məsələ bağlansın. Açmaq lazımdır. Nə qədər gizli saxlayım. Lazımdır, danışıb eləmə heç nə. Sən Allah qoy danışım nə olar. Mama, lazımdır sənə. Davay, deyirəm nənə, paka, mən gedirəm yatmağa. Bay elə nənəyə, paka elə. Paka. Bakın. Sənə anan qoymur da göstərəm, belə göstərərdim. Bütün milləti partladardım da ha. Yaxşı, sağ ol, yayımda olduğunu bilmirdim, paka. Yaxşı, yığarsan məni. Yaxşı. Davay. Görsən bu qız məni qoymur bax. Qoymur danışmağa. Nə qayırmış. Yox, danışmaq lazım. Nə qədər gizli saxlamaq olar. Mən düşünürəm ki, insanlar bilirlər söhbət nədən gedir. Amma nə bilim, bilmirəm. Mövzuya. Hə, bəs deməli, sonra bu yaxınlarda da... Elə eləyib qutarmadım. Düzdür. Hələ yandıranmır. Ay qız, gəl çıx onu yandır da, o yandıranmır. Ay deyirəm, əti heyf eləmir, aparacam olur, eləmə. Pişirənmirsən də, eləmə də. Eləmə də. Nəyə görüm? Hə, bu arada da bilirsiniz də son zəngdir və məktəbi qutaranlar üçün son zəngdir. Mənim özüm də olmuşam 25 ayda. Ay Allah, bu da bəli. Ay Aysel xanım. Alo. Studiyamıza zəng gəlir. Alo. 5500 nəfər. Bəli. Salam. Salam Aysel. Nətərsən? Nə var, nə yox? Yaxşıyam, çox sağ olun. Biz sizin xəbərinizə 1-2 gün öncə paylaşım etdik ki, açıqlama verəcəksiniz. Hər kəs sizi gözləyir, amma biz o açıqlamanı görə bilmirik. Deməli, Aysel, mən düşünürəm ki, bir canlı yayımda davam edeyim, işimi görüm. Sonunda açıqlama verəcəm. Prosta indi Aysun bilir mövzu nədən gedir. Aysun mənə deyir ki, mama, açıqlama eləmə. Sən nə düşünürsən və bir dostun kimi mən açıqlama eləsəm yaxşıdır, yoxsa yox? Əgər mənim bildiyim mövzudursa, etməyək hələ, biraz gözləyək. Eləməyək. Bir zamana buraxmaq lazımdır. Zaman hər şeyin çarəsini tapacaq. Bir də səbr edək. Bence sizin əlinizlə yox, o elə özlərinin öz problemləri özlərinə qarışsın, axırda hər kəs biləcək. Məncə, nə bilim Aysel, düşünürəm də. İndi canlı yayımın sonuna qədər baxaq. Ola bilsin sonunda açıqladım. Aysunla yenə məsləhət eləyək. Siz etməyin, çünki hər kəs artıq bilir söhbət nədən gedəcək. Biraz səbirli olun, qoy bir-birlərinə qarışsınlar. Onlara mənə tüsü çıxacaq, biz xəbərini yazacağıq. Məncə deməyin. Yaxşı. Tamam. Yaxşı Aysel, yaxşı. Oldu bacı, oldu. Sağ ol. Hamı eyni sözü deyir. Hamı eyni sözü deyir ki, açıqlama vermə, amma nə qədər susmaq olar, nə bilim, bilmirəm. Və bu arada, son zəkidən danışırdım, mən də 25 ayda doğulmuşam, bilirsiniz, mən də əkizlər bürcüyəm və bu arada son zəng olanlara, hər kəsi təbrik eləyirəm, onlara gözəl müvəffəqiyyətlər arzulayıram. Qoy ali təhsilli olsunlar, instituta girsinlər, belə ailələrini sevindirsinlər, yaxşı olsunlar, yaxşı, tıklayırsınız mı?
Tıklayın. Tıklayın. 5600 nəfərdir. Tıklayın. Hədiyyələrə görə çox sağ olun. Çox sağ olun, minnətdaram. Tıklayın. Və bizim denən mənə bunları kör qalsın. Denən mənə bir dənə 50 qaşıq versinlər. Alyona, пожалуйста, меня одна скажи ложка, дай да маленький ложка. Hə. Əlimi də kəsdim bu arada, baxın. Gördünüzmü? Bu əlimi də buna bax. Təzə evə köçəndə gözü çıxmışlar. Vallahi mənə gözləyir. Nə tər yıxıldımsa, buram. Sonra əlimin burası bütün yaralandım. Biləsiniz. Göstərərdi, yağış yağır. Yağış yağır, ona qurban olum. Bu da duz. Duzumu tökdüm. Gördünüzmü? Duz. Sonra bu arada bir mövzuya toxunmaq. Bir mövzuya toxunmaq istəyirəm. Zaurun verilişində gördüm ki, Əminən əslində çox savadlı qızdır. Mən Əminəni çox istəyirəm, oxumağını da sevirəm. O gözəl, həqiqətən, bir dənə bu lazımdır. O çox savadlı oxuyandı, savadlı qızdır. Mən gördüm ki, bu Manaf Ağayevlə bunlar dalaşdılar. Bir-birlərinə dəydilər, bir-birlərinə girdilər, söz-söhbət oldu. Aləm dəydi bir-birinə. Sonra da gördüm ki, mən. Gəlin bunu bir dənə göstərin, gəl görək. Bir dəqiqə, səsi yoxdur. Görürsünüzmü görüntünü? Bunlar nətər dava etmişdilərsə, sonra da bunlar... Manaf, mən düşünürəm ki, Manaf heç vaxt yalanla dava eləməz. Mən çünki Manafı tanıdığım qədəri ilə bilirəm. Qatığı tökürəm, bax belə. İnanmıram Manaf eləsin. Əminə də ki, sözün düzünü demişdi. Yəni, bu Zaurun şət əlinə keçdi. Lazım deyil idi. Nəyə lazım idi belə şey eləmək? Yəni, həqiqətən də olmaz. Amma Əminənin sözündə də böyük həqiqət var. Düzdür. Toyxananı hər adam görə bilmir. Toyxana görmək başqa şeydir. Toyxana həqiqətən də məktəbdir. Çünki hər adam toyxananı idarə eləyə bilmir. Evdə deyil bir nəfərin, bir nəfərlə yola gedə bilmirsən. Bir toyda sən 500-1000 nəfər adam idarə eləyirsənsə, bundan böyük məktəb var. Oradan bir su gətir aldığın sudan. Kör olasan. Yeri. Hə. Valla tıklayın. Və tıklayın. Niyə danışmışsınız bu haqda? Tıklamırlar. Görürsünüz, mən danışmaq istəyirəm əslində, amma qoymurlar. Mən istəyirəm danışmaq, qoymurlar. Neyniyim, hərəsi bir söz, amma danışacam. Yəni, mən gözləyəsi deyiləm. Danışacam, bu haqda açıqlama verəcəm. Hə. Deməli, sonra Sahib Qazaxlı çox gözəl bir mövzuya toxundu, danışdı. Mən düşünmür ki, Manafın acığına gəldi və... Amma əslində mən bunu, bu da süzmədir, süzmədən də qatıram. Ay, əti qaytardı, qaytardı. Ay, eləyənmədi. Vay. Yazıq. Anan ölsün, ay Lena. Necə əti korlanlar dəyişər. Elə ət, Allah qadan qalım. Hə. Dedim ona ki, dəymir, aparacam onu, lazım deyil. Nəysə, sözüm onda yox, nədən danışırdım? Mən şeydən danışırdım, Sahib Qazaxlının sözündən. Mən şeyin sənətini çox bəyənirəm də, yəni tacirin çox böyük sənəti var, həqiqətən də böyük sənəti var, yəni bu danılmazdır. Düzdür, Manaf da yaxşı oxuyandır onda, amma tacir həqiqətən sənətkardır. Manaf yazığını özü dedi ki, mən şeyə qulaq asıram da. Mən özüm də tacirə qulaq asmışam. Bizim hamımız uşaqlıqdan bugünə qədər prosto bir dənə pis nədir? Mən sizə bir söz demədim. Pis odur ki, tacir kimi sənətkarın bugün adı yoxdur. Uşaq-muşağın hamısı adı alıblar. Niyə? Almalıdırlar. Mən çox xahiş edirəm bizim dövlətimizdən. Valla, ona ad versinlər. Tacir çox böyük sənətkardır. Bu günlərim o Laçın torpağında, o Şuşada, o konsertdə birinci yeri Tacir Şahmaloğlu çıxış eləməli idi. Düzdür, hamısı birləşiblər, hamısı ora öz adamlarını çıxardırlar. Bizləri də çağırmırlar. Kimin öz adamı, kimin adamı varsa dövlət tədbirlərinə də onları salırlar. Biz yazıqları da salmırlar. Amma taciri ora çağırmaq lazım idi, bu mütləqdir. Tacir müəllim orada olmalıydı. Və mənə çox, düzdür, mən tacirin heç qohumu deyiləm, əqrabası deyiləm, amma sənətkar kimi böyük sənətkardır. Ona böyük hörmətim var, tacirlə yəni evimdə qonaq olub, yoldaşın ailəsini çox istəyirəm. Gərək həqiqəti danmayasan, tacirin böyük sənəti var, tacir gözəl sənətkardır. Bizim hamımızın hələ ondan örgənməyə illərimiz var. Həqiqət budur, yəni düzün danışasan.
Sonra bu arada mən çox üzr istəyirəm mənim əzizlərim. Bir mövzuya da toxunmaq istəyirəm. Baş beyninizi aparmayım. Mən çox istəyirəm ki, Allah bütün valideynlərimizə xahiş edirəm qulaq asın. Yer ged içəri. Sən burada onun söhbət uşaq danışır. Roma kar qalasan səni. Və bizim çox gözəl aparıcımız hamıya kömək eləyir, hamının yanında olur. Allah onun balalarını saxlasın. Amma onun birdən-birə 2 dənə valideyn itirməsi həqiqətən də çox ağırdır. Allah bütün valideynlərimizi qorusun. Bəh-bəh, yağışa bax, bütün valideynlərimizə can sağlığı versin. Xoşqədəm Baxşəliyevin həm anası, həm atası rəhmətə getdi. Həqiqətən də çox üzücüdür. Yəni, onun yerinə kim olsaydı, təzədən bu dərəcədə gəlib şeyə çıxmaq, efirə çıxmaq, yenidən efirə aparmaq çox çətindir də. Mən ona baş sağlığı verirəm. Allah rəhmət eləsin. Allah onun balalarına can sağlığı, yoldaşına can sağlığı versin. Həmişə ailəsinin balalarının yanında olsun. Anasının, atasının da məkanı cənnət olsun. Allah rəhmət eləsin. Uşaqlar tıklayın və kimsə məndən oyuna girmək istəyirsə, xahiş edirəm. Amma tanımışlardan biri olsunlar, girək oyuna, oynayaq onlarla. Sonra bir mövzu da var. Bu arada bir söz deyim. Nəfəs, Vəfa, Şəbnəm hansısa bir rayonda konsertə getdilər. Konsertdə arxada, monitorda şəhidlərin şəkilləri gedirdi və onlar da oynayırdılar, oxurdular. Səhnə yaranıb, oynayıb oxunmaq üçün. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Mən də həmişə bütün xeyriyyəşi işlərdə iştirak eləmişəm. Azərbaycana qaydanda 4000-ə yaxın şəhid ailəsinə eysan vermişəm. Yəni, əlimdən gəldiyi qədər də. Yəni, bizim borcumuzdur. Biz onların haqlarını qaytara bilmərik. Amma mən çox xahiş edirəm. Günahı heç vaxt, əziz müğənnilər, günahı heç vaxt siz qıraqda axtarmayın, da jurnalistlərdə axtarmayın. Günah sizin ətrafınızda işləyənlərdədir. Prodüserlarınızdır, bilmirəm, menecerlərinizdir, bilmirəm, sumka aparanlarınızdır, disk qoyanlarınızdadır, nəyə görə? Onlar belə şeylərə diqqət eləməlidirlər. Sıradır çəkib mətbuata buraxmaq lazım deyil. Onların diqqətindən yayınmamalıdır. Onlar belə şeylərə diqqət eləməlidirlər. Görün, o elə formada Röyənin yanında ola bilərmi? Aygünün yanında ola bilərmi? Niyə ki, komanda var. Mənə bir stəkan çay verin oradan. Onların diqqətində olmalıdır. Onlar görməlidirlər hər şeyi ki, burada nə var, nə yoxdur. Bir də o konserti eləyən adam, mən başa düşəmirəm. Sən bunu şəhidlərin adına eləmisənsə, oraya yığaram bütün şəhid alanlarını, yığaram qaziləri. Yəni, vacib idimi ki, sən o səhnənin arxasında yarımçıq da monitor, səhnənin monitoru düzgün qurulmayıb. Heç orada, sən o stadionun ortasında monitoru qurdurardın, orada şəhidlərimizin şəkili gedərdi. Müğənnilərin, musiqiçilərin dalına niyə saxıbsan sən? Ondan yapışmaq lazımdır. Onlar düzgün strukturu, təşkilatçı işi düzgün aparmayıbdır. Burada müğənninin nə günahı var? Müğənninin günahı yoxdur, amma müğənninin ətrafındakilərin günahı var. Onlar baxmalıydılar, görməliydilər. Onlar da görməyiblər, o ayıbdır, düzgün eləməyiblər. Bütün mövzulara toxunuram ki, yəni bizə yazırlar ki, buna toxunun. Bir də plastik əməliyyatlara toxunmaq istəyirəm. Mənim əzizlərim, gələn dəfə canlı yayımda bir çox həkimlərin haqqında mənə çəkiblər, göndəriblər. Uğursuz əməliyyatlar Azərbaycanda. Qənirə Ataşova da bilirsiniz, bu haqda çox gözəl çıxışlar elədi. Çox həkimlərin kitabını bağladı, düz də elədi. Həkim olmayan savadsızlar gəlib cəmaatı it gününə qoyurlar. Mən ən yaxşı həkim axtarıram ki, mənə əməliyyat eləsin. Dediyim əməliyyatları eləsin və mən də göstərim, deyim, bəli, həkim budur. Göstərim, təqdim edeyim, deyim, həkim budur. Başa düşürsünüz nə demək istəyirəm? Nəinki mən, elə hamı. Mütləq şəkildə bir həkim ki, adi ginekologiyadan baxıram ki, ginekoloqların yanına gedirlər. Az ayıbdır, abrınız, həyəniz olsun. Ərimlə birinci günümdür, ikinci günümdür. Arvadların bütün ayaqlarını uzadı qoyurlar. Bu nə biabırçılıqdır, hansı ölkədə belə şey var, bəsdir, ayıbdır. Ginekolog nəyinə lazım? Mən burada uşaq dünyaya gətirmişəm Moskvada. Siz inanırsınız, otaqda bir dənə həkimin səsi çıxmırdı. Bir dənə həkimin səsi çıxmırdı. Hələ səsi çıxmaq o yana dursun. Siz təsəvvür eləyin ki, orada həkimlərin nə dırnaq, nə qaş, nə kiprik, nə arxa, nə qabaq. Buradakı həkimlərin belə ginekologlarda tanımaq olmur. Allah göstərməsin. Nə gündəsiniz, az ayıb da az. Siz müğənnisiniz, səhnəyə çıxacaqsınız, özünüzü bugünə qoyursunuz. Həkimlər haqqında danışıqlarımız çox olacaqdır. Mənə çox şeylər yazırlar, göndərirlər. Mən istəyirəm ki, bəlkə mənim tələbə yoldaşlarımdan kimsə məni görürsə, mənimlə TikToka danışmaq istəyərsə, mənə zəng eləsinlər, danışaq. Nə qədər xiyar başım qarışdı, soydum, doldurdum, fikir verib.
Bir də nə yaxşı bu Photoshop çıxıbdır. Özünüzü tap batarab, zap batarab, hamısı cavanlaşdırırlar, balacalaşdırırlar. Ay mən onu eləyə bilmirəm. Özlərini qocaldırlar, nə bilim, nə qayırırlar şəkillərlə. Bax, qatığı tökmüşəm. Ay Roma, gəl bu xiyarı çək də bala, topal olasan. Əziyyət çəkirəm, bıçağı deyirlər olmaz eləmi? Ha? Ya bizə olar. Bizə olar? Niyə? TikTok'un buraxan bizim əmmimiz oğlu zatdır. Bizə olar. Tıklayın. Tıklayın. Görün nə qəşəng yağış yağır. Sən Allah, baxın, yağışın səsinə baxın. Bu yağış dostum yarımı, dərdim desən o budarmı? Mən insanın çöl adamı, yollara yağış yağır. Bu yağış mahnısı da mənim mahnım idi. Sonra Əlim Hamıyer şuradan, Bəyim xanım mənim mahnımla da ərə getdi. Xalq artistimiz. Əməkdar artisti, xalq artisti o. Hə, mahnını da götürdü, oxudu. Hansı ki, mahnı mənim idi. Ruslan Səfəroğlu ilə sonra xanım Vəliyeva yazmışdı. Qorxma, sənin heç kimə lazım deyilsən, qoy get, narahat olma. Bu da belə. Sonra hansı mövzulardan danışacağıq? Qoy görüm, ay bacı. Bacı, bacı. Hə, bir də mənim bacım Nazilə Səfərli. Hə, Nazilə Səfərli bütün sənətkarlara dedi ki, qayıdın efirlərə. Ay Nazilə, bacı, bacı. Sənətkar qalıb ki, efirə qayıtsın, ay bacı. Yaxşı sənətkarlar hamısı rəhmətə getdilər. Tək-tük sənətkarlarımız qalıbdı. Onlar da neynirlər bu efirlərə çıxıb. Onlar yığdığını yığıb, qazandığını qazanıb, aldığı alıblar, kef eləyirlər onlar. Neylərinə lazımdır? Bəs yaxşı bu efirdə baxmırlar, ay bacı. Efirdə bunlara baxırlar, sponsorlar da tökülürlər, televiziyalara pul verirlər. Televiziyalar yazdıqlarda yaxşı maaş verirlər, insanları dolandırırlar, neynəsinlər? Bir dənə bu Zaur Naib oğludur, Raib oğludur, bu Zaur. Mən bir müğənnini çox xoşlayıram, açığı deyim. Ofeliyadır, familiyasını bilmirəm. Belə arıq, balaca qızdır. Mən onun sənətini çox xoşlayıram. Gözəl sənəti var. O ərimin corabını yuyan deyən qadın. Nə olar, ərin corabını da yuyarlar, tursigini də yuyarlar. Burada nə bir şey var ki? Nə var ki? Həyat yoldaşımdır da. Kim yumursa? Ha? Niyə geyinirəm, ay bala? Yaxşıdır. Yağışa bax, nətər yağır. Hə. Deyirən o ət o günə qoyma, ay qanına belə, elə ət pişirmirlər az. Hayf elədi, əti qoydu yaman yerə. Hə. Nə deyəcəydim yadımdan çıxdı. Ofeliya xanım haqqında danışmaq istəyirəm. Mən düşünürəm ki, bilmirəm, indi o ucuz reklamı idi, nə idi? Amma mən düşünürəm lazım deyildi. Elə reklam eləmək sənin əvrin çox abırlı, mərfətli adam oxşuyur, bacı. Efirdə o elə şeylər eləmir. O kişini ora çıxardıb eləmək lazım deyil idi. Qətiyyən lazım deyil idi. Mən bilmirəm, reyting idi, yoxsa nə idi. Amma heç yaraşdırmadım, çünki sənin qəşəng sənətin var. O günlərim sən ayrılığı nətər oxudunsa, mən elə bildim ki, Sevdə Ələkbərzadədir, həqiqi sözümdür. Ha, mən Sevdə Ələkbərzadənin oxumanı çox xoşlayıram. Ola bilər, mən ifam başqa janrdır. Hə, mahnılarım başqadır, amma xoşlayıram. Amma bu arada mən də artıq o haqda oxuyacağım. Bu kimdir az? Aygün Kazımlı kimdir az? Mənə zəng gelir az. O kimdir? Elə bildim Aygün Kazımovadır. Hə, Ofeliyadan danışırdım. Sənin gözəl sənətin var. Sən o gündən çox gözəl oxudun. Mənim səndən ola bilər tanışdığım yoxdur, amma gərək deyil. Hər şeyin düzünü deyəsən. Böyük sənətin var sənin, vallah, maşallah. Hər janrda da oxuyursan, bacı. Sən neyinirsən? O sənin bir abırlı yoldaşın var ki sənin. Elə də xoşuma gəlir o kişi görəm, yazıq utanır. Məni kimi yazıq Fadili ərim heç vaxt efirə çıxmaq istəmirdi. Mən çıxartdım onu efirlərə. Düzdür, indi bu vaxtda danışmaq istəmirəm, heç bir kəlmə də. Amma eləmə. Şeyə getmə, tırkıya getmə. Lazım deyil, kişini efirə çıxartma, xahiş edirəm. Görsən, sonra da başlar lağ elə ki, corabları indi kim yuyacaq da? Sizə nə var kim yuyacaq? Hər kim yuyacaq. Eləmə, bacı, eləmə. Sənəti ilə gündəmə gəl, sənin çox böyük sənətin var. Mənim çox xoşuma gəlir sənin oxumağın. Nətər yağır, Ada, bax, bu xiyar. Xiyarı da doğradım, gördünüz. Hamısını qəşək belə doğradım. Hə. O tərəfini göstərək. Niyə göstərmirsən? Göstər deyim də bağban axtarıram. Göstər. Ha tərəfi?
Göstər də. Həyətimizə baxın, mənim əzlərim. Bağban axtarıram. Gəlsin bizim həyətimizi yusun, təmizləsin, əksin. Belə qəşəng əksin. Bağbanları qovmaq lazım. Bu işlər. Ətinə gidiyor. Hə, yalan əti gör nə günə. Sonra hansı mövzulara toxunmalıydım mən? Tıklayın. Tıklayın. Açıqlamanı soruşur. Hə, suallara cavab vermək lazımdır. Nə suallar? Əzizlərim, açıqlamanı eləyəcəm. Bir sona qədər hövsələniz olsun, eləyəcəm. Bir səbriniz olsun. Kimə zəng eləyək? Reyhan. Reyhan. Suallar. Nənəmin də adı Reyhan idi. Allah rəhmət eləsin. Çox istəyirdim nənəmi. Reyhanın iyisinə bax, nə gözəl gəlir. Haradır bura? Bura Moskvadır. Bura Moskvadır. Bura Moskvadır. Hədiyələrə görə çox sağ olun. Çox sağ olun, çox sağ olun. Ay, köyü nə yekə doğramışam, ay Roma. Tövbə. Çox yekə. Mənə gözəl gəldi. Qəşəkdir, evimi xoşunuza gəlir, sən Allah düzünü deyin. Mən tələbə yoldaşlarımla axtarıram. Zəng eləsinlə bir onlarla canlı yayıma çıxın. Mən çoxdan tələbə yoldaşlarımı görmürəm. Anarla danışıram, hərdən bir. Amma o birisiləri görmürəm. Çıxsalar danışaram onlarla. Pişirmirəm, doğrama eləyirəm. Doğrama. Bu da təzə soğan. Bununla bir gözəl olur, bir gözəl olur. Gəl görəsən. Gözəl xalanı hardan alım? Gözəl xala mənlə bir yerdə. Mənə kömək eləyirdi, qəşəng bunların hamısına. O da mənə dəstək verirdi, bir yerdə doğruyurduq. İndi tək eləyirəm özüm. Bu arada bir söz deyim. Bu günləri mənim evimdə çalışan bir xanım var, Arzu xanım. Onun qızının toyudur. Mən Aytəni təbrik eləyirəm. Allah xoşbəxt eləsin, yar yanlardan olsun. Bütün balalara, mən bugün orada olmalıydım, amma müəyyən səbəblərdən, özünə demişəm, hamı mənim ətrafım, yaxınlarım bilir ki, böyük bir problemlər var, böyük bir səbəb var. Ona görə mən gələ bilmədim. Mənə üzürlü saysın, çox xahiş eləyirəm. Yəni, onun xətrini dünyana qədər istəyirəm. İnşallah, Allah qoysa qabaqda hələ o birisi oğlanları var, o birisi qızı var. İnşallah ordularda iştirak eləyərəm. Bu dəfə ola bilmədim, çox üzr istəyirəm, mənə bağışlasınlar. Olmalıydım orada. Nəysə, bugün bir də İntizar xanımın adı günü. Təbrik edirəm onu. Hə, nəvəmə çox gözəl böyük reklam təklifi gəlib. Onu da deyim. Ana bala hansısa simanüzü olacaqlar. Aysun da hələ fikirləşir. Seçim eləyir. Soruşurlar Moskva yaxşı, yoxsa Bakı? Əzizlərim, çox darıxmışam. Mənə Bakı yaxşıdır. Nə olar, burada toyuma gedirəm, pulumu qazanıram, yaşayıram, yaxşıdır. Amma mən qayıdıram. Qayıdıram və həmişəlik qayıdıram. Gəlirəm, Eoje. Gəlirəm. Rəqsanənin restoranına gələcəksiniz indən sonra. Burada soruşurlar, Rəqsan xanım, Almanyaya gəlib konsert vermək istəyərdinizmi? Bəli, istəyərdim. Dəvət eləyin, gəlim. Niyə istəmirəm? Bax, bu da soğan doğradım. Bu da belə. Niyə də yox? Bu da təzə soğandı deyən. Bunu beləcə əlimlə doğrayacağım. Əlimi də kəsdim bu arada. Süddü soğandı. Ha, bu. Buna süddü soğan deyirlər. Buna süddü soğan deyirlər. Suallara cavab verəcəm. Nə istəyirsiniz yazın, danışım. Ruslan, zəhmət olmasa sualları... Sualları denən Ruslan, xahiş eləyirəm. Reklam təkliflərimiz var. Reklam təkliflərini qəbul eləyirik, zəhmət olmasa. Soruşurlar, Türkiyədə konsert olacaq. Türkiyədə gəlim də. Gəlim, ay bacı. Bəs uşaqlar məktəbə gelməyəcək. Bir də Almaniyadan bizə təklif gəlmişdi Novruz bayramında. Yo, Novruz bayramıdır, yenilikdir, bilmirəm. İndi işçilər mənə yazdılar, yadıma düşdü, amma şey olmadı. Nədadır, getmədim. Düz deyirlər, olmuşdu təklif. Kim getdi bizim yerimizə? Qızlar baxırlar, indi mənə deyəcək, kimsə getdi bizim yerimizə. Mən getmədim, alınmadı. Mən alınmadım, ha, yeni il. Qiymət baxımından, bizim nəyə görə? Mən mədləm, bu bir söz deyim, mən xoşlamıram, gedib fonogramı oxuyum. Diskimi əlimə alım, o da mənim diskimi qoy qulaq asırlar. Mən şəxsən
Kim ki disklə gedib konsert verir, mən o konserti konsert saymıram. Utanıram mən onların yerinə. Ona konsert demirəm mən. Mən konsert edirəmsə, mən canlı musiqiçilərimlə gedirəm, ansambllə gedirəm. Məni belə çağırsınlar konsertə. Gedim belə o konserti, söküm gəlim. Mən fonoqrama oxuya bilmirəm. Gələcəm, əskərlərimizə yayda konsertlər verməyə gələcəm və niyə Heydər Əliyev adına sarayda mən niyə vermirəm konsert? Heydər Əliyev adına saraya da gələcəm konsertə, bəli gələcəm, niyə də gəlmirəm? Niyə gəlməməliyəm ki? Mən də Azərbaycanımın qızıyam. Can, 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 Azərbaycan. Səs pis gəlir. Niyə görürsün? Nə oldu hə? Nə bilim, deyirlər səs pis gəlir. Pis gəlir, mikrofondan oldu bəlkə? Bunu bağlayın yuxarısına. Bağlayayım, bu gün mənim bir suallarım var. Yazmışdıq ki, yadımda qalsın. Hamı yazır ki, səs pis gəlir, ay oğlan. Səhv deyil, Deməli. Onun yuxarısını bağlayın, ifsiyon. Yəni. Səs pis gəlir, düzəldirsə amma səs. Hələ bir pis gəlirsən. Pis gəlib, düzələr, eybi yoxdur. Bura interneti biraz zəifdir, ona görə. Bir də nətərdir, mən aldığım ev aeroport yolundadır, uşaqlar. Niyə düzəlmədisə? Yaxanı biraz bağlayın ifsiyon. İndi düzəldi. Ay Səmoş, düzəldi səs. 6000 nəfər baxır. Deyir, düzəldi. Hə, Tıklayın, tıklayın, tıklayın. 6000 nəfərdir. Tıklayın, bugün milyona çataq. Ay Allah. Hə, deməli mən bu yeməkləri elə belə bişirmirəm. Ay bacı qurban olub. Nanay, ninay, bacılar ay. Bacıları sizə qurban. Bacılar o yandırdılar, kebabı yandırdılar. Ölürəm. Al yalansa. Yalansa bütün yandırdılar tövkülər hamısını. Hansı antrikot ki, hansı ki, ay ölürəm. Ay bacı, məndən başqa heç bir işini bilmirlər. Vay. Nədə bir televiziya kanalının layihə təklifi gəlib bizə. Mənim anuşuma deyirlər, 2 dənə kanaldan mənə gəlib təklif. Nə istəyirlər, mən efirdə aparıcı olmağımı istəyirlər. Mən də deyirəm, bəlkə Moskvadan paltarımı yığım, dokumentimi də vurum qoltuğuma gəlir, nə deyirsiniz? Sentyabrdan təklif gəlib mənə, deyirlər ki, Rəqsanə xanım, gəl, veriliş apar. Sənin verilişin yaxşıdır. Bu arada bir söz deyim, mənim bu TikTokuma elə bir adamlar baxmır, ha, bilərsiniz. Hamısı iş adamları, Allaha and olsun, el adamlar zəng gelir deyir ki, sənin ver kresola beləcə otururuq. TikTokla Instagrama gedir ki, görəm bu hava girəcəkdir. Çünki əvvəlcə o tiktokerlər var idi, bir-birini qırırdılar, saç olması edirdilər, nə bilim, nə qarırdılar. Mən yemək pişirirəm, mətbəxdən, qəşəng göstərib arvadları həvəsə gətirirəm ki, ərlərinizin qədrini bilib pişirin, o yesinlər. Ona görə mənə çox istəyirlər də. Valla. Tıklayın. Tıklayın. Nətər əti xarab elədi. Allah, ölürəm mən. Səni öldürəcəm. Gəlirəm. Bu arada makyajımda İlahi xanım verir, sağ olsun. Tıklayın, 1 milyon. Yalnız kebabın iyisi gəlir. O yanmış ətdir, o kebabın iyisi deyil. Kebabın iyisi gəlir. Aylina, получились? Серьезно? Ой, хорошо. Yalandan bir quzu verdi şey. Ay, verədilər. Bu da belə. Hə. Doğradım sözdür. Bir ləyə. Benim görüm. Biraz da ağ reyhan vurun deyirəm. Ağ reyhanın tamı başqa. Deyirlər, yenə dovğa pişirirsiniz. Yox. Doğrama eləyirəm. Doğrama. Dədə baba doğraması eləyirəm. Ay Aynur. Oradan zibil qabını mənə bir bu stolu yığışdırım. Ay Aysun, mən çox xahiş edirəm, bala, mənim işimə qarışma sən. Qoy mən açım danışım hər şeyi. Bir də bir mövzu danışmaq istəyirəm. Nəyin səsiyle? Adı nədir onu bilmirəm abacı. Sonra da bir dənə bir kişi var o... Leasing Azərbaycan, çox sağ olun. Hədiyələrə görə çox sağ olun. Leasing Azərbaycan. Hansı leasingdir? Mənə bir dənə maşın hazırlayın, Azərbaycana gəlirəm, xahiş edirəm. Hansı leasing şirkətidir o? Leasing Azərbaycan. Hansı leasing Azərbaycandır? Xahiş edirəm, mənə maşın hazırlayın, Azərbaycana gəlirəm.
Hə, Samir dayı, salam nətərsən, axşamı xeyir olsun. Mənim badımcan dolmamdan danışırsan. Gələn kimi sənə bir badımcan dolması pişirəcəm, gəlib yeyərsən. Mənim badımcan dolmamı tərifləyibsən. Leasing dayanmır. Çox sağ olun hədiyyələrə görə. Şir gəlsin, şir gəlsin, şir. Şir gəlsin. Bu da belə. Hər şeyi hazırladım. Nora Travel. Çox sağ olun Nora Travel. Nora Travel. Biletimi hazır alırsınız. Biletimi yazın, gəlirəm Azərbaycana. Xahiş edirəm sizin istəyinizlə. Suyu tökürəm. Leasing Azərbaycan çox sağ olun. Tıklayın 1 milyon olar. Tıklayın. 5600 nəfər baxır, heç kim tıklamır. 6000 idi, nə oldu Çıxdılar. Deyirlər aldadırıq cəmaatı. Nə mənada aldadırıq? Niyə aldadaq ki cəmaatı biz? Yox vallah, mənim aldatmaqla da siz bilirsiniz ki, mən düzəm, əriyə. Mən heç kəsə, mən uşaq deyiləm, adam aldadam, bəbə deyiləm, çağa deyiləm. Nə aldatmaq? Nə var? Ay bunu yiyən, ay bala. Dəhşət. Durun qəşəng evdə bu dəqiqə bundan pişirin. Pişirməyə belə doğrayın qəşəng. Bəs duz vurduz. Kanyoşuna vurmuşam duz da. Nə yeməkdir? Bu üzməyəni gətirir. Baxım deyəcəm. Hə, toba. Toba odur. Bu bizim bağbanımızdır. Aşpazı. Karoçi. Necədir? Pis. Bəs də Roma yarısın yedin ne olur? Az yedim. Vaziyyə. Zarafatsız necədir? Yalandan təkil tərifləyək. Tuzu da zoppuluyub ora. Mis vardır, mis. Eşna, sənlik deyil, eşna. Ay Roma, gördün. O birisini sabah elə, o birisini qoyma. Oy. O da deyəsən kiməsə şey olub, tuzu o qədər vurub ki, ağzım yandı. Gördün mü? Yılaşka biraz da duz bu. Suyu hara koydum hadi. Boğazım yandı. O birisini koyma. Uşaqlar yağdıqlar onu yeyə bilərlər, sən yanasan. O böyle əti heyif elədi ya. Bu dəqiqə durursunuz evdə. Çörəkdən vurursunuz. Belə qəşəng pişirirsiniz ha bundan. Pişirmək yox, hazırlayırsınız. Belə qəşəng. Mənim doğramam artıq hazırdır. Deyirlər ona süd vururlar. Yox, süd vurmuram mən buna. Qatıqla südmə vururam ki, tamı yaxşı olsun. Aynur! Hamı deyir, Romanı göstərim. Hə, Romanı göstərəmirəm. Çox kötü. Arıqlayanda göstərəcəm. Roma bütün günü pişirdiklərimlə yiyir. Ya, bunu da qoyun bura. Buranı açın bir dənə. Leasing Azərbaycan çox sağ olun. Sağ olun. Biletlərimi yazırlar, nə vecmədir. Maşın verirlər, nə vecmədir. Belə getməyə nə var ki Azərbaycana? Sehirli naftalan çox sağ olun. O nə deməkdir? Sehirli naftalan. Mən naftalana yox, mən şeyə Göranboyara getmişdim də, Aysunun dədəsi oralardandır, o tərəflərdə. Çox sağ olun naftalan. Sağ olun. Bu da belə. Bunu da qoyun, biraz tuz tökəcəm, çünki buzu az oldu. Nə qədər duzladı. Ay qız, mənə zəhmət olmasa qaşıq ver. Hə. Bura haradır belə gündüz? Nə var? Bura Moskvadır. Bura Moskvadır. Hə, bir də eşitdim ki, bu yaxınlarda meyxana deyən Samirə xanım ekrədən kişilərdən, ailəlilərdən danışır. Niyə ailəli olanlar da var, ailəsi olanlar da var, xoşbəxt olanlar da var.
Az köhnə kişilər köhnədə qaldı. Ay Samira xanım, sən təzələrdən danışmayın, sən köhnələrdən danışır. Bir də Zahidə xanıma buradan bir söz demək istəyirəm. Mən Zahidə xanımı çox istəyirəm. Çox yaxşı xanımdır o. Gözəl də ürəyi var, bir dənə də balası var. Həqiqətən də onu çox istəyirəm. Bu Ülviyə də bir söz demək istəyirəm. Ay bacı, bəsdir, bəsdir. Bu qırğın davanı çıxardana bəsdir. Sən Zahidə ilə nə üçün qalıbdır? Zahidə səndən qabaq gəlib sənətə. Zahidə yaxşı qızdır. Həqiqətən yaxşı qızdır. O mən çox istəyirəm. Və Allah hamının ruhsunu bol eləsin. Allah hamının ürəyinə görə versin. Və xahiş edirəm. Dalaşmayın, dava eləməyin. Mehribanlıq olsun, mehribanlıq. Ay Allah, bunu yeməyinə oy öldürəm Allah. Hamı yazır, açıqlama nə oldu dayı? Açıqlama verəcəm indi. Qoy oturum, doğramadan yiyeyim. Orada hər yeri yaşdı. Yox, bu da yaxşı, yox, yaxşı deyil. Yaxşı deyil. Yaxşı deyil. Ay Allah, bu yaxşı. Ədiyalı mənə ver oradan, Roma. Krem, buzdadır. Bu dəyişətdir. Ədiyalı mənə ver. Öldüm, soyuqdan öldüm ana. Dedim axı geyinində kutkanı. Höydə, patlərə düşəcəm. Oy Allah, ay Allah. Oy, öldüm soyuqdan Allah. Doğram. Ne? Sağ ol aynı. Çok sağ ol. Bəh, bəh, bəh. Doğrama ne doğrama? Lezzet. İnan Allah elə bil. Bunlara baxın. Əlinlə yiyin. Gəlirəm əsas mövzuya. Danışmağa. Leasing Azərbaycan çox sağ olun. Tıklayın uşaqlar. Sağ olun, var olasınız. 1 milyon olacaq görürsünüz bugün, yoxsa 800 min like-dır. 6 min nəfər baxır bizə. Məmədlərim, hər bir insan, hər bir qadın həyatda xoşbəxt olmaq istəyir. Və istəyir ki, hamı xoşbəxt olsun. Biz də istəyirik xoşbəxt olaq. Bizimlə xoşbəxt olmaq. Mən də istəyirəm xoşbəxt olum. Hamı istəyir. Analar. Mən də anam istəyir. Hamı anası istəyir. Səs yaxşı gəlmir. Səsə nə oldu? Səs yerindədir. Aslında bir dəqiqə. Ayşe. Ya ne olur da Ayşe. Yaxşı Ayşe. Yaxşı. Yaxşı. Sağ ol. Başa düşdüm. Mayra. Nə oldu? Ben niye danışmıyorum ki? Niye? Ne kadar susum ben? Ha? Ben kızım. Ayşın koyma. Bir dakika canlı yayında o çekişim ben. Bezdim axı, mən də bezdim. Bəs ayrılın, yürüstürəm.